Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli dostlar, əziz böyük ailəmiz, bugünə olan birinci videomuzun çəkilişinə başlayacaq. İnşallah gedən işlərimizi sizlərə çəkib göstərəcək. Əziz izləyicilər, bugün bildiyiniz kimi başımızın tacı, İslamın şah əsəri olan İmam Hüseyn ağamızın mövludu günüdür. Hər birinizi bugünkü gün münasibətilə təbrik edirəm və İmam Hüseyn ağamıza xatir uca Allah bu dünyamızı düzəltsin. Müharibələr sona çatsın inşallah ki. Biz də hər zaman olduğu kimi xeyirxah Allahın gözəl insanlarının maddi dəstəyi ilə ehtiyacı olan insanlara yardımlarımızı davam etdirək. İnşallah yaxşı olar. Gəlin dua edəyin ki, hər bir iş yaxşı olacaq. Bu da bir sınaqdır. Bu da bir Allahın bəndələrinə bir sınağıdır. Pandemiya vaxtı da elə təxminən yəni bu anlar yaşanmışdı. Bütün dünya deyərdim ki, qorxu içindəydi. Hər şeyin bir sonu olduğunu düşünürdük ki, artıq bu xəstəlik bütün dünyanı bürüyəcək və yer üzündə, belə desək, insan qalmayacaq. Amma şükürlər olsun ki, Yaradana, Yaradan hər zaman bəndələrinə rəhimli olubdur. Bu da yaxşı bəndələrə xatir dünyamızı hər zaman qoruyubdur. İnşallah bu müharibələr də Allahın izni ilə qısa bir müddətdə öz həllini tapacaq, atəşkəs elan olunar və hər iki dövlət, hər iki dövlətdə yaşayan bütün bizim millətimiz və Ukrayna xalqı inşallah sülh və əminamanlıq içində yaşayar, orada yaşayan bizim milyonlarla soydaşlarımız isə rahat öz ev eşiklərinə qayıdır və əvvəlki həyatına davam edər. Dünən çəkilişimiz olmadı, ikinci çəkilişimiz. Bunun səbəbini dünən qeyd eləmişəm, Şəhriyarın evində olarkən. Bir daha qeyd edirəm, yaranmış vəziyyətlə əlaqəlidir. Yəni, dünən də qeyd etdim, bizim videolarımızın daha çox, daha maraqlı olması yardımlardan irəli gəlir. Yəni, xeyriyyəçi insanlarımız nə qədər çox yardım etmiş olsa bir o qədər də bizim videolarımız çox, həm də gözəl, maraqlı, baxımlı olur. Vəziyyətlə əlaqədar bir neçə günlərdir ki, videolarımız məhdud sayda efirlərdə olur. Bu da başa düşüləndir. Var olsun dəyərli izləyicilərimiz, hər şeyi düzgün qəbul edir. Bilir ki, nədəndir videolarımızın az olması və təkrar videoların olması. İnşallah ki, yaranan sıxıntı, yaranan vəziyyət Allahın izni ilə, tezliklə öz həllini tapar və hər işimiz yaxşı olar, gözəl olar və biz də əvvəlki kimi işlərimizi davam edirik və insanlara yardımlarımız daha çox olar və siz dəyərli izləyicilər isə hər gün videolarımıza baxıb şad olarsınız inşallah. Gedirik Şəhriyar qardaşın həyətinə. Hələ ki, sür gəlsin. Şəhriyar qardaşın evində iş getmir. Müşfiq ustamızı gözləyirik ki, gəlsin polu yonsun. Müşfiq ustamız da həkimə gedibdir. Allah övladına şəfa versin. Övladını həkimə aparıbdır. İnşallah həkimdən gəldikdən sonra, bir neçə gündən sonra tam danışıb əlaqə saxlaya bilməmişik, nömrəsinə zəng çatmır, ola bilsin ki zəng çatar və bir neçə gün ərzində gələr. Amma hələlik bizdə olan məlumata görə hələ ki Müşfiq ustamızla əlaqə saxlaya bilməmişik, əlaqə saxlayıb və Allahın izni ilə evimizin polunu da yonub, laqını dolusunu vurub və yaxın günlərdə növbəti evimizi tam istifadəyə verəcəyik. Allah bu evində tikintisinə maddi dəstək olan, mənəvi dəstək olan hər bir insana can sağlığı versin və
Bu ev bitişib bizim rahatçılığımız üçün, bizim yaşayışımız üçün, amma özü bu dünyada yoxdur. Həm də iş bu evin, bax belə tikintisini görə bilməyən mərhum Əlizadə əmimizə uca Allah qəni-qəni rəhmət etsin, qəbri nurla dolsun. Sevil anamız Allah rəhmət eləsin. Anar qardaşımıza Allah rəhmət eləsin və bilmədiyimiz insanlar ki var, kimlər ki ümumiyyətcə bu gözəl işlərdə olubsa və dünyadan köçübsə, uca Allah o dünyalarını versin inşallah. Dəyərli dostlar, videolarımızı bəyənin, paylaşın və bu aralarda kimlər qurban kəsdirəcəksə kəsdirə bilərlər, biz də videolarımız boş qalmasın və bu zaman ərzində insanlara yardımlar edək, yəni azından qurban əti yardım edək ki, ailələr sevinsin, həm də qazanları qaynasın. Hər bir izləyicidən xahiş edirəm ki, videolarımıza baxarkən videolarımızı bəyənin, paylaşın ki, çəkilişlərimizdən daha çox insanlar xəbərdar olsunlar. Sabahınız xeyir. Sabahınız. Əlim qolum var olsun. Görürüm yatan Şükürbə bacı. Şükürbə bacı təmizlik işi aparır Zəhra balamızla. Nətəsən Zəhra? Lap yaxşısan. İcazə ver bir dənə hamam lambirini çəkim dünənlərim. Bəli, artıq hamamımızın lambirini də vurulubdu. Çox gözəl. Çox gözəl, çox qəşəng. Nə bilim, gözəldən gözəl. Bir işlər görülür. O İbon telefonu bir dənə qoyduna al Şəhriyar. Dənə İbon. İcazə ver belə şəkil. Şəhriyar qardaş bazardadır dəyərli izləyicilər. İşimizi dünənlərim Ergün ustamız yekunlaşdırıbdı. Bəli, papalovumuzun emulsiyasını vurubdu. Yerdə qalan işlərimizi inşallah bir neçəyə günə başa çatdıracaq. Hər birinizdən xahiş edirəm videomuzu bəyənin, paylaşın ki bu kimi gözəl işlərimizdən daha çox insanlar bu günlərin doğum günü olanları da təbrik edirəm. Bizim Kirvə Nizami qardaşın, yəni Pamilə bacının yaxın qohumu Tiflis qardaşın doğum günüdür. Bu münasibətlə Tiflis qardaşımızı təbrik edib ona Allahdan uzun ömür, can sağlığı arz edirik inşallah. Kimlərin də doğum günüdür, hamısını təbrik edirik. Onları Allahdan uzun ömür, can sağlığı arz edirik. Zəhra, neynirsən, nə ağarsan, sevinirsən, evinizi təmizləyirsən. Ay maşallah olsun. Ay maşallah olsun. Şübhə bir şey qalmıyor. Allahın izniylə az qalıbdır ki, bax bu evdə. İnşallah. Yəni ki, bu təmizlik, bu əhvalıqiyə əbədi olar, həmişəlik olar. İnşallah. Allahın köməkliyinə, Allah eləyənlərin də canını sağ eləsin, göndərənlərin də. Elə bizə ki, dayaq durdular, Allah dayaqları olsun həmişə. Təşəkkür. Şəhər nə gəlir şəhərə? Şəhər aparıblar biraz.
Hə, Kərəm gedir bazara. Allah bazar versin inşallah. Bərəkətli olsun elə. Kələmi də pisliyə-pisliyə elə əlimizdən tutdu. Düzdə lazım olan an çıxmadı, amma baxmayaraq ki elə bu aralarda da Şəhliyarın qət çayfuru çıxır, Allah bərəkət versin. Belə, dəyəri dostlar, əziz qardaşlar, çəkilişimizi sona çatdırırıq. Allah sizdən razı olsun. Hələ ki, vəziyyət bu yerdədir. Bizi də çox qınamayın. Yenə deyirəm, özünüz də bilirsiniz. Çəkilişlərimizi maraqlı etmək üçün maraqlı anlar olmalıdır. Yardımlar olmalıdır ki, çəkilişlər çəkə. Və sizlər təklif edin. Siz izləyicilər, bəlkə sizlərin daha gözəl təklifi var. Gözəl çəkilişlər çəkmək üçün hər hansısa bir fikriniz var, bildirin, biz də sizin o rəyinizi oxuyaq və o fikrinizi bildirək. Bəlkəm də elə çəkiliş çəkə bilərik ki, heç onun həqiqətən də heç bir maddiyyətə, heç bir yardıma bağlılığı yoxdur. Yazın ki, bax, get bugün bu işi çək, bu işi gör. Biz də gedək, çəkək, göstərək. Biz təkik, siz çoxsuz. Sizin hər birinizin ürəyinizcə ola bilmərik ki, biz çünki təkik. Amma siz çoxsunuz, amma sizin də hər birinizdən bir ideya, bir fikir yarana bilər və bizə deyə bilərsiniz ki, get filan işi gör və filan çəkid çək, biz də gedək çəkək də. Və videolarımız da maraqlı olsun inşallah. Sağ olun dəyəri dostlar, əziz qardaşlar. Son yardımlar bu görə kimlər tərəfindən göndərilibdi. Baxaq, rublun kursu yenə düşübdü, 13 manatdır artıq. Dəyərli izlədilər, rublun kursu 13 manata düşübdü. 1000 rubl Göygöl rayonunun Balçılı kəndindən qardaş yollayıbdı Şəhliyar üçün. 5 manat Ergün Beyləqandan yolladı. 5 manat Ergün qardaş Beyləqan rayonundan yollayıbdı Şəhliyar üçün. 200 rubl analim bir şəxsdən. 200 rubl analim bir şəxs tərəfindən Şəhliyarın meybəli üçün yollanıbdı. 1 manat Bərdəli Cavid yolladı. 1 manat Bərdə sakini Cavid qardaş. 1000 rubl Yevlahlı Fuad yolladı Şəhliyar. 1000 rubl Yevlah sakini Fuad qardaş. 30 manat Ergün Üstüyə zəhmət haqqı. Dünən 30 manat isə Ergün Üstüyə zəhmət haqqı verdi. Bizdən bu qədər dəyərli izləyicilər. İnşallah Allah ömür versin, Allah imkan versin ki sizlərə gözəl çəkilişlər çəkək ikinci çəkilişimizdə və sizləri sevindirək. Sağ olun, var olun.